Lənkəran şəhər şahmat məktəbi daha bir uğura imza atıb. Məktəbin şagirdi Kənan Əhədzadə Montenegronun Budva şəhərində təşkil edilən Avropa çempionatında iştirak edib. O 17 yaşa qədər şahmatçılar arasında bürünc medal qazanıb. Avropa çempionatında Lənkəran şəhər şahmat məktəbini 17 yaşa qədər qızlar arasında Nəzrin Mirzəzadə və 17 yaşa qədər oğlanlar arasında isə Kənan Əhədzadə təmsil edib. Onlar qitə miqyaslı yarışda Təhsil Respublika İdman Mərkəzinin komandasının tərkibində mübarizə aparıblar. Yarış Kənan Əhədzadə üçün əlamətlər olub. Montenegro'nun Budva şəhərində məktəblərin Avropa çempionatında 7 oyundan 5 xal toplayaraq 3-cü yer tutdum. Bundan əvvəldə bir neçə Avropa çempionatlarında iştirak eləmişdim. Sadəcə yer tutanmamışdım. Bu qələbə məni çox sevindirir. Çalışacağıq ki, inşallah dünya və başqa Avropa çempionatlarında da yer gətirmək. 22 ölkədən 400-ə yaxın şahmatçının qatıldığı yarışda təmsilçilərimiz 3-ü gümüş və 3-ü bürünc olmaqla ümumilikdə 6 medal qazanıblar. Hazırda Lənkəran şəhər şahmat məktəbinin yetirmələri Rusiya Federasiyasında keçiriləcək beynəlxalq turnirə hazırlaşırlar. Həmin turnirdə Lənkəran şəhər şahmat məktəbi 10 şahmatçı ilə təmsil olunacaq müxtəlif yaş qruplarında və qeyd edeyim ki, bizi Avropa birinciliyində təmsil edən hər iki şahmatçı da bu yarışa qatılacaq. Sözü gedən beynəlxalq turnir iyul ayının 10-u başlayacaq. Elnur Ələkbərov, Farid Əliyev, Lənkəran.